Azərbaycan xalq mahnı yaradıcılığının ümumi təsnifatı. Xalq mahnıları musiqi ilə şeirin vasitəsilə xalqın yüksək mənəviyyatını tərənnüm edir. Yəni, xalq mahnıları musiqi ilə poetik əsərdir. Burada ideyanı açıqlayan şeir ilə melodiya, lad, ritm və forma kimi musiqi ifadə vasitələri üzvi surətdə vəhdətləşdirilmişdir. O, nəsildən nəslə, ağızdan ağıza keçərək dəyişir və variasiya olunaraq yaradıcısının adı unudulur. Xalqın məhsuluna çevrilir. Onun yaradıcısı naməlum olaraq qalır. Adətən bir səsli olan xalq mahnıları bir fərdin tərəfindən fərd və dəstə ilə, yəni solo və xor ilə unison şəklində instrumental müşayiətsiz və ya çalğı alətlərinin müşayiəti ilə ifa olunur. Azərbaycan xalq mahnılarının təsnifatı müəyyən qanuna uyğunluqlara əsaslanır. Belə ki, Azərbaycan xalq mahnıları əsasən 4 böyük janr qrupuna ayrılır. Əmək mahnıları, məişət mahnıları, ənənəvi mahnılar və tarixi qəhrəmani mahnılar. Bütün bu janr qruplarında toplanmış xalq mahnılarında Azərbaycan xalqının igidliyi, qəhrəmanlığı, əməyə olan münasibəti, ənənəvi adətləri, təbiətə olan münasibəti, sevgisi, ailəyə və ya uşaqlara olan münasibəti tərənnüm olunur. Əmək mahnıları. Zəhmət mahnıları Azərbaycan xalq mahnıları içərisində ən ibtidai bir janrdır. Bu mahnılar hələ ibtidai insanın həyat şəraitində yaranmışdı. İnsanların gördükləri işin ahəngindən bu mahnıların melodiyası yarandığı kimi, sözləri də həmin insanların gördükləri işə olan münasibətindən əmələ gəlmişdi. Bəzən əmək prosesindən yaranan mahnılarda müəyyən fikir ifadə etməyən sözlərdən də istifadə olunmuşdu. Belə mahnılar söz yığımından, nida və qiyalardan ibarət olmuş, lakin öz səslənməsi və ritmi ilə zəhmət prosesini yüngülləşdirmiş və onun gedişatına kömək etmişdi. Əmək mahnıları 2 qrupa bölünür. Kişi əməyi ilə bağlı olan mahnılar və qadın əməyi ilə bağlı olan mahnılar. Bunlar da öz növbəsində 2 yerə ayrılırlar: sayaçılar və holavarlar. Maldarlar arasında ən geniş yayılımı sayaçı mahnıları aiddir ki, bunlar quzlama, qırxım və sağımla əlaqədardır. Əkinçiliklə məşğul olanlar arasında isə geniş yayılmış zəhmət mahnıları holavarlardır. Bunlar da səpin, biçin, döyüm, yığım və s. kimi əmək prosesləri ilə bağlı yaranmışdı. Sayaçı mahnıları maldarların və çobanların mahnılarıdır. Bu mahnılar nəinki kişi əməyini, eləcə də qadın əməyinin də bir çox sahələrini əks etdirir. Əmək mahnılarında qoyunçuluqla çoban əməyi çox böyük rol oynayaraq buna aid bir çox xalq mahnıları yaranmışdı. Bunlar içərisində çobanlar tərəfindən sürünü otlayan vaxtı oxunan mahnılardır. Bu tipli mahnılarda çobanların ağır zəhməti, onu əhatə edən təbiəti və s. tərənnüm edir. Bizə gəlib çatan istər sayaçı, istərsə də holavarların hamısı melodiyasının recitativ improvizasiya halında olması, sözlərin bəzi nidalardan ibarət olması ilə fərqlənirlər. Qadın əməyi ilə əlaqədar bir çox sayaçı mahnıları mövcuddur ki, bunların əksəriyyəti malqara sağımına, nehrə çalmağa həsr olunmuşdu. Tutun nənəm mahnısı buna bariz nümunə ola bilər. Holavarlar da insanın əkinçilik sahəsində zəhmətini tərənnüm edirdi. Buna misal olaraq da şum nəğməsi, çək şumla yeri mahnıları bu qrupa aid edilir. Kişi əməyi ilə əlaqədar əkinçilik mahnıları silsiləsinə eləcə də biçin vaxtı oxunan mahnılar daxildir. Biçinçiyəm xalq mahnısından biçinçi öz işindən razı olduğundan, öz səadəti üçün işlədiyindən oxuyur. Əkinçiliklə əlaqədar qadın əməyi ilə bağlı zəhmət mahnılarında əməyin müxtəlif sahələri, bağçılıq, bostançılıq, düyü əkini və yığımı, həsir, kilim, toxumaq və s. ilə əlaqədar mahnılar aid edilir. Bir çox zəhmət mahnıları kollektiv əməklə əlaqədar olduqları üçün, məsələn, çay yığımı, düyü yığımı, döyümü və biçimi və s. kollektiv halda bir səsli olsa da xor şəklində ifa olunur.
Bu mahnıları çox vaxtı rəqs mahnıları da adlandırırlar. Bu mahnılar ifa olunan zaman onu ifaçı əl və ayaq hərəkətləri ilə müşayiət edir. Həsri basma dolan gəl, basma basma tağları, Aylolu və sair mahnılar buna bariz nümunə ola bilər. Mərasim mahnıları. Mərasim mahnıları da əmək mahnıları kimi xalq mahnı yaradıcılığının ən qədim növlərindəndir. Bu qrupa aid olan mahnılar iki yerə ayrılır. Təsərrüfat təqvimi ilə bağlı olan mərasim mahnıları, ailə məişətlə əlaqədar mərasim mahnıları. Hələ qədimdən Azərbaycan xalqının təsərrüfat həyatı ilə əlaqədar bir sıra mərasimlər yaranmışdı. Bu mərasimlər içərisində ən geniş yayılmışı mövsüm mərasimləri idi. Bu mövsüm mərasimləri ilə əlaqədar yaranmış mahnılarda yağışa, quraqlığa, oda, günəşə qalib gəlməyə səy etməsindən, qışın qurtarması, yazın başlanmasının arzu olunması öz əksini tapırdı. Mərasimlərdən biri Günəşi dəvət mərasimidir. Burada günəşin çıxmasının arzusu əks olunur. Günəş çıx, çıx, kəhər atı min çıx. Xıdır İlyas mərasimi isə yaxşılıq və bolluq simvolu Xıdır, suları ilahəsi İlyasın tərənnümü. Bu mərasimdə bir sıra mahnılar oxunulur. Xıdır İlyas mahnısı da bu mahnılara nümunə ola bilər. Bayram təqvimi ilə bağlı mərasim mahnıları. Səməni mərasimi. Yazın başlanılmasına bir neçə gün qalmış səməni göyərdilir. Daha sonralar səməninin göyərdilməsi Novruz bayramı ilə bağlı adətə çevrilir. Kös-kösə mərasimi. Uzun səfərə gedən kösəyə insanların müraciəti, kösanın insanlara müraciəti mərasimin əsas məzmununu təşkil edir. Bu mərasimdə mahnı və rəqslərlə müşayiət olunur. Ailə məişət mərasiminə əsasən toy və yas mərasimləri daxildir. Matəm mərasimində də matəm mahnıları ifa olunur. Bu mərasimlərdə ağılar, oxşamalar ifa olunur. Ağı qadınlar tərəfindən oxunan musiqidir. Ağılarda duyğular, qəm, qüssə əks olunur. Buna misal olaraq Qərib öldü mahnısı göstərilə bilər. Yaz mərasimində səslənən mahnılardan biri də bayatıdır. Qeyd edək ki, bayatılar tematik cəhətdən çox müxtəlifdirlər. Burada yad eldə ömür keçirən və qürbətdən dönməyən oğul üçün dərdli ananın göz yaşlarını ağılar deyib, öz kədərini təcəssüm etdirilməsi əsas mövzulardan sayılır. Azərbaycan xalqının qədim mərasimlərindən biri toy mərasimidir. Azərbaycan musiqi folkloru xəzinəsində toy mərasiminin müxtəlif anları ilə əlaqədar bir çox mahnılar vardır. Yol açın, gəlin gəlir, xoş gəldin, xoş getdin, aparmağa gəlmişik, ay mübarək, toyun mübarək, əylən gəlin, bu gecə, ana ağlatdı və s. buna misaldır. Məişət mahnıları. Azərbaycan xalq mahnı yaradıcılığının böyük bir hissəsini məişət mahnıları təşkil edir. Bu mahnılar mətninə, məzmununa, bədii formasına, ifa etdiyi hisslərə və obrazlara görə çox müxtəlifdir. Məişət mahnıları aşağıdakı janr növlərinə bölünür. Uşaq mahnıları, lirik mahnılar, yumorlu mahnılar, satiralı mahnılar. Uşaq mahnıları ən qədim növlərdəndir. Uşaq mahnıları iki qrupa bölünür özü də. Analar tərəfindən ifa olunan beşik mahnıları və uşaqların öz aralarında ifa etdikləri uşaq mahnıları. Analar və nənələr tərəfindən ifa olunan uşaqlar üçün oxuduqları mahnılar, ninnilər, laylalar və oxşamalardır. Bunların hamısına beşik mahnıları deyilir. Bütün ninni, layla, oxşama anası tərəfindən uşağına oxunan mahnılardır və onun tez boya başa çatmasını, igid oğlan olmasını, ona arxa olmasını arzulayan ifadələr bu mahnıların əsasını təşkil edir. Uşaq mahnılarının digər bir hissəsini uşaqların özləri tərəfindən ifa etdikləri mahnılar daxildir. Belə mahnılara tülkü, xoruz, məstan pişik, quzum, qış, qarı və buz, bənövşə və bir quşum var bu boyda və s. aid edilir. Bu mahnılarda müxtəlif mövzular, uşaqların rastlaşdıqları, gündəlik həyat tərzi, sevgi və zarafatları, oyun və məshəqələr əks olunur. Lirik mahnılar. Qeyd edək ki, bu janra aid
mahnılar daha çoxluq təşkil edir. Bu mahnılar müxtəlif yerlərdə, çöldə, iş vaxtı, toyda, şənlikdə ifa olunur. Məzmun etibarilə bu mahnıların əksəriyyəti məhəbbət mahnılarıdır. Nikbin xarakterli məhəbbət mahnıları və bədbin xarakterli məhəbbət mahnıları bu janra aiddir. Birinci qrupa ümidli, nikbin, melodika ilə, ruh yüksəkliyi ilə fərqlənən mahnılar daxildir. Məsələn, Qoy gülüm gəlsin ay nənə, bülbüllər oxuyur, Gül oğlan, yar bizə qonaq gələcək balam, xumar oldum, gözəlim sənsən, ay sallanıb gələn yar, ahu kimi, ay laçın və s. daxildir. İkinci qrupa aid olan mahnılar bədbin məhəbbət mahnılarıdır. Burada qəmli melodiya əsas təşkil edir. Buna misal olaraq səndən mənə yar olmaz, girdim yarım bağçasına, yadıma sən düşəndə, Qubanın ağalması və s. aid edilə bilər. Bəzi lirik mahnılarda sevgi motivləri təbiət peyzajları, heyvanat aləmi ilə müqayisədə öz təcəssümünü tapır. Məsələn, Azərbaycan maralı, Ceyran sevgilim və s. Yumorlu mahnılar. Yumorlu mahnılarda xalqın həyata nikbi münasibəti, kiçik sevgi səhnəcikləri yumorlu tərzdə ifa olunur. Çalpapaq, Məhəmməd Həsən, Ay qadası və s. mahnılar buna bariz nümunə ola bilər. Satirik mahnılar mənfi cəhətləri əks etdirən janr qrupudur. Xalqın məişətinin müsbət tərəfləri ilə yanaşı mənfi tərəflərini də əks etdirir. Satiralı mahnılarda kobudluq, çirkinlik əks olunmaqla yanaşı mənfi surətlərə, köhnə adət-ənənlərə kəskin şəkildə fikirlər ifadə olunur. Aman nənə, necə qıydın və s. mahnılar bu qəbilədəndir. Tarixi qəhrəmani mahnılar. Azərbaycan xalq mahnı yaradıcılığının bir hissəsini tarixi qəhrəmani mahnılar təşkil edir. Tarixi mahnılar xalqın həyatında baş verən hər hansı bir tarixi hadisəyə və ya xalqın ictimai-iqtisadi həyatında müəyyən rol oynamış xalq qəhrəmanlarına həsr edilmiş xalq mahnılarına deyilir. Bu mahnılarda başlıca olaraq xalqın xarakteri, onun vətənə məhəbbəti, zəhmətkeşliyi hiss olunur. Tarixi qəhrəmani mahnılar iki qrupa bölünür. Birinci qrupa qəhrəmani mahnılar, ikinci qrupa inqilabi mahnılar aid edilir. Qəhrəmani mahnılar Azərbaycan xalqının ictimai-siyasi həyatında böyük rol oynamış əfsanəvi xalq qəhrəmanı Koroğluya həsr olunmuş mahnılar bu qrupa aiddir. Koroğlu haqqında yaranmış qəhrəmani xalq mahnıları bir silsilə təşkil edərək Koroğlunun özü, onun sevgilisi, nigarı, vəfalı qıratı əks olunur. Cəngi Koroğlu, Koroğlunun zid qaytağısı, Atlı Koroğlu, Piyada Koroğlu, Koroğlunun Çənlibeli və s. buna parlaq nümunədir. Bütün bu mahnılarda Koroğlu cəsur döyüşçü, bacarıqlı sərkərdə, aşiq və nəğməkar kimi göstərilir. 19-cu əsrin ikinci yarısında kəndlilərin Çar hakimiyyətinə qarşı, sahibkarlarına qarşı çıxışlar güclənməyə başlamışdı. Belə bir dövrdə iştirakçılar xalq arasında qaçaqlar adı ilə məşhur idilər. Əhali də zalimlara qarşı olub mübarizə aparan qaçaqların tərəfində dururdular. Belə dəstə başçılarından Qaçaq Nəbi, Qaçaq Kərəm, Qandal Nağı, Qamaq Qorxmaz, Bozalqanlı və s. misal göstərilir. Bu qəhrəmanlara həsr olunmuş bir sıra qəhrəmani xalq mahnıları vardır. Qaçaq Nəbi, Qandal Nağı və s. bu mahnılara nümunədir. İnqilabi mahnılar 19-cu əsrin ikinci yarısında yerli feodalların, bəy və xanların ağır zülmünə qarşı Azərbaycanda başlamış olan kəndli hərəkatının, onların başçılarına həsr olunmuş mahnıları öz əksini tapmışdı. İnqilabi mahnılarda xalq Çar Rusiyasında əsarət və zülm şəraitindən, hökumət məmurlarının özbaşınalığından, üstün siniflərin istismarından oxuyaraq dövrün haqsızlıqlarına qarşı öz etiraz səslərini bildirirdilər. İnqilabi mahnılar internasional, Varşavyanka, Marselyeza və s. qeyd olunur. Qeyd olunmalıdır ki, Varşavyankanı Azərbaycan dilinə Nəriman Nərimanov ilə birgə Nicat Maarif Cəmiyyətində rəhbər vəzifəsində çalışan Məşədi Əzizbəyov 1908-ci ildə Azərbaycan dilinə tərcümə etmişdir.